minimum əmək haqqı mərhələlərlə artırılacaq. Bu, dövlət başçısının sərəncamı ilə təsdiq edilmiş məşğulluq strategiyasının həyata keçirilməsinə dair 2020-2025-ci illər üçün tədbirlər planında əks olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, tədbirlər planına əsasən əmək bazarının tənzimlənməsi istiqamətində hüquqi aktlarda dəyişikliklər edilməsinə, layiqli əməyin təmin olunması və qeyri-formal məşğulluğun qarşısının alınması məqsədilə minimum əmək haqqının mərhələlərlə artırılmasına dair təkliflər hazırlanacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin yerli qurumlarında və DOS mərkəzlərində müasir standartlara cavab verən yeni məşğulluq xidmətləri modeli formalaşdırılacaq. Eləcə də həmin dövr ərzində əlilliyi olan şəxslər üçün inklüziv əmək şəraitinin yaradılması məqsədi ilə müvafiq təkliflərin hazırlanması, işə düzəlmədə vasitəçilik edən hüquqi şəxslərin vahid reyestrinin yaradılması, əcnəblərə və vətəndaşlıq olmayan şəxslərə iş icazələri verilməsi sisteminin tam elektronlaşdırılması, mərkəzləşdirilmiş karyera portalının yaradılması təmin olunacaq.